Gordel Hugar Biligin Otuletin Ügene, Royon Süyühü Halıgar Bıyılgı Bulana 10 Ağaz Anar Tığınca Tuan Noot. Biligin Üleli Sılcarka Hayistıvalar Sabahalağınlarından Ottoğun Bolcağır Bulan 6 Onere Bırgına Tuğlar Turuktağ. Adelena Tastırıva Salkır. Эннеки жылларга батчаларга үгүс отчуттар үлелерин үмүрүп биткемнере бит боллагана быйыл күргөмүнүн оттоогун жасагаланда. Кировская нелеген отчуттара 2 артыгынча тоннаны былааннамыттарыттан сеттон брыгынын толорор чинчилектер. Онон 500 тонна кериңе 30 тастан атыгылаарга көхөллектере. Былырыңы көрдөрүтүнөн көрдөккөн быйыл от үнүтө үстүгүл көрө олжо хиттен. Былырын 1 хиттен 106 тон тоо тоннаны бут боллактарына быйыл гидиаттан ихиле биханын ийнилалла. Odunu nehleger 200 yordan kihottur. Nehlege itten bılan ağınçı bırgının ılar turuktahtar. Ondan ortubutun atıgılıhan itenne mobiline bir gədədir yen ülelətəllər. Okudu ipirimep, gavru ipirimeş bulanına bir deyin qataska etindikini taqan bu sentyavigi otura bulanınadar. Onu da bəbir ispiter bulanına bu bir an kilometrden rahil dərgə deyinə 4 mobiline bir gədələk bit. Ondan bulanına da ne bireme bir gədə uca varın otuğuydar. Bilingi kemge uluu sürdünen bılan 13 sere bırgana tuolan turar. Onun bılcaktağ günleri mülçe tuppakka sağı ulehetçono küstağ ulağa erillerler. Adelena Tastırova, Mikhail Mardovskoy, Mikhuta, Sağa Televidniyete, Gornay.